Dostlar, Mayer Bədəlovunda maşını çıxartdıq çölə. Mayer Bədəlovla balıqçı qrup gediblər təlimə. Çox güclü təlimlərdə iştirak edirlər. Ona görə də maşını qalıb burada çoxdan da sürülmür. Deyirəm, bir dənə çıxardım bu canavarda, qarajda qalıb. Bir dənə yüngül var, işimiz var. Balıqçı rəisi gözləyirəm. Babamız da qozalıb, oturub burada çay içirəcək üçün. Kişi, nə tərsən, nə var, nə yox? Almatçılıqdır. Görünmürsən, ha, çoxdandır. Haralardasan? Bala, məni yad eləmirsiz, zahir. Qalmışam mən burada. PlayStation zad oynayıram, bezmişəm. Məni də çıxardın da. Bu aparın, nə bilim, maşınıza dalan yerə. Hə də çoxdan da aparmırsınız elə şeylərə. Balası uşağa qoşulmuşsan, ancaq onunla fırlanırsan. Əvvəllər mənlə gedirdin, mənlə hər şey eləyirdin. Oldu, yadından çıxdım. Olsun, qocalmışam, mənim ayağım yer tutmur. Hələ gəzə bilirəm ayaqüstü, ölməmişəm hələ mən. Arada bir mən də gəlim sizinlə. Oturmuşam evin içində PlayStation. Bütün oyunları bağlamışam, hə kişi mən, bütün oyunları. Baba, sən hələ otur burada, isti-isti, öz evinin içində. Nə istəyirsən elə, kef elə də konkret, kef elə. Sən otur burada, məhlə. Sində bax, sakitçilikdir. Pul da cibində zibil kimi. Get ürəyin hara istəyir, özün üçün fırlan da. Ola, mən dedim, balaca çıxılı nəvələrlə oynayaram. Bir evlənib eləmədin ki, bir uşaqdan zatdan özün üçün nəvə oynadır. Düzü sən nəvəmsən. Adam nəticə də görmək istəyir də, istər istəməz. Burada təkcə qalmışam, bir daydan zatdan da yoxdur. Hamı oturub şəhərdə, evin içində. Heç kim bir-birini tanımır, hə? Rayon belə idi, qardaş. Ən yaxşısı belə eləyək. Bura bizim məhləmiz deyil. Kim nə qədər adam var, hamı tökülsün çölə. Beynim çöndü. Kim var, hə, buralarda? Məhlə cəmat. Çıxın görüm çölə, hamı çıxsın çölə. Vay, kişi qozaldıqca güz olub ya özüm əlim. Nəsə, qoy öz üçün fırlansın, bəlkə dost tanışdan zatdan tapar. PlayStation alıb vermişəm qardaş, bir aydır çölə çıxmır. Onca oturub PlayStation oynayır, indi yəqin oyunlarda bağlayıb qutarıb. 100% ona görə çıxıb çölə, gələ bunun üçün təzə oyuncaq alın. Bu xarabanın yesi yoxdur, heç kim yoxdur bu xarabada. Çıxın görməyə çölə, buna bax, zapravka tikiblər burada. Zapravkada adam özü gəlib əli ilə tökür. Bu zapravkanın işçisi yoxdur, obyekt də bağlıdır, bəlkə bu obyekt açmışdır. Heç kim yoxdur, zamat hamı işində gücündədir. Adam yoxdur buralarda. Ay, saat neçədir, baxaq görək. Ay, saat 12-dir. Malik usta, mənə nəzər durğuzmamsan. Yatıb qalmışam evdə. Oy, 90 YP 200 gün çıxartmışsan çölə. Sabahın xeyr, balıqçı. Bir günləri bir dənə qəşəng maşınımız var. Sürpriz olsun sənə. Gələ baxaq, yaxşıdırsa götürmək istəyirəm onu. Götür, məsləhətdir. Opel-i sata bildin? Hə, satdım. Çoxdan getdi şey. Normal idi, pis deyildi. Balıqçı uşaq da çıxıb çölə. Balıqçı, ay nəvə almışsan yanıma, mən aparım neçə yerə. Onda ikiniz gəzirsiniz, başqa adam tanımırsınız ki. Bu məhlənin adamı zadı heç kim yoxdur ki, burada heç kim qalmır. Buralarda. Yox dayı, bu məhlə hamısı məndə, bütün evlərin hamısını özüm almışam. Burada heç kim yaşamır. Məzələnirsən, mən də deyirəm, bir ayda çıxıram çölə, çöldə bayırda heç kim yoxdur. Bu evlərin hamısı səndir ki, burada yaşayış qurmaq lazımdır, adam lazımdır burada, məhlənin adamları olmalıdır, bu nədə heç kim yoxdur buralarda. Yox dayı, yox, özüm istəyirəm, sakitçilikdən xoşum gəlir. Bütün evlərin hamısını almışam, burada nə qədər obyekt var hamısı məndir. Özüm balıqçı rəisi olaraq, yəni bura balıqçının məkanıdır. Kim istəsə gəlib özü, yəni lazım olan şəkildə bizlə görüşür, yarışla dolanda yarış eləyirik, nə bilim, fırlanırıq da özümüz üçün. Vaxtımızı keçirdirik, boş beşər adam olansa. Belə olmaz bala, belə olmaz. Sakinlər yığmaq lazımdır, məhlə adam yığmaq lazımdır, hə? Onları kirayə vermək lazımdır hamısını, buradan pul tutmaq lazımdır qəşək. Nəsə, özüm həll eləyərəm, sizlik olsa heç nə yoxdur. Ancaq elə gündəlik boş-boş işlərlə məşğul olursunuz. Maşın sürürsünüz ancaq. Avtobus dayanacağı var, bir dənə Allahın avtobusu keçmir, hə ki burdan. Adamları yığmaq lazımdır bura. Zafrafqanı düzəldim işləsinlər. Bu obyekti düzəldim işləsinlər. Kilsədir bu. Bunu sökmək lazımdır burdan. Götürürüm, vur burdan. Vay, başı gedib onun, ona dəymə. Qoy nağar eləsin, olsa boşdur buralar. Ürəyinə tərsi şeylənsin burada. Gedək, nə maşındır, nə məsələdir, nə iş var görək. Maşın var bir dənə, vaz. Onu gedək baxaq görək, vəziyyəti yaxşıdırsa gedək götürək. Bir dənə bu Mayer Bədəlovzad gəlsəydilər, balıqçı qrup. İşimizi düzəldərdik. Onlar yoxdur, deyətini eləyə bilmirəm. Ay, heç kim yoxdur, öz özümdən danışıram burada. Ay, bala, mənə də gözlə, mən də gəlirəm. Yəni gözlə görmə, hara gedirsən, mənə də aparın. Bunların boş gedib, bunların məhlə olublar özlərinə, bunların maşınlarına zadına bax, heç ki. Mən özümə bir dənə qurun 16 almışdım, verdim sənə, o da apardın, yoxa çıxartdın, 16 da çıxartmırsan ortalığa. Heç olmasa ver sürüm özümə onu. Maşına bax, bu nədir, boy, otoğundan. Belə bir maşın var imiş, nədir belə? Rahatçılığında da bu. Dayı, o maşını elə saxlamışam ki, üstündə bir dənə toz yoxdur onun. Özüm çıxartmıram onu çölə. Nəysə, səncə çox səs bir şey eləmə, başımız ağrıyır onsuz da, işimiz gücümüz çoxdur. Malik usta, sən də yavaş-yavaş qalq da gedək. Poy atona nə, nə iş görürlər, bula, işimiz gücümüz çoxdur. Nə iş görürsünüz, maşın sürürsünüz, axşama qədər. İş görürsünüz siz. Baba, heç olmasa biz real maşın sürürdə, sən gedib orada PlayStation-da oturub, oyun oynayırsan, maşın sürürsən boş-boşuna. Nəysə, yandıraq, çıxaq yavaş-yavaş. Yaxud damma da bu. Çox. Motorumuz istidir də, bayaqları biraz qızdırmışdım.
Dəndirəm, arada bir çıxarıq. Belə qıraq məhlələrdə maşınlar, zatlar varsa yengilvari sürərik alarına. Bir dənə motoru açılışdıraq. Gözəl, bir dənə burdan düzəldim maşını. Armani yığılıb, çox ləzzətli maşındı ya qaqaş. Motorumuz rahat geçsin, də gərək biraz motoru açmaq lazım. Bala biraz yavaş sür, ürəyim sıxıldı. Bu qədər sürətini sıxmısan, yavaş yavaş sür. Yaxşı baba, yaxşı. Sakin sakin sürürəm sənə görə. O boyda emi çalmışıq qaqaşım. Burada şey tormoz vermək lazımdır. Ölüm yolu da konkret bura. Bas, bas, bas. Yüngül yüngül bas. Xırda xırda. Gəldik, çatdıq dostlar. Saxlayaq. Düz qabağında saxlasaq hələ bəs eləyər. Sö, düşün, düşün aşağı. Bir vas xəstəsi olaraq birinci özün baxın. Vay at ona çürüyüb maşın qaqa. Maşın çürüyüb əkdir, təkərləri də pısıb. Belə amma normaldir. Lada Samara 1.5 motordur, 1.5 motor. Arxasına plonka vurublar, kurçoku qırılıb düşüb yerə. Buranı vurublar səni, sürtüblər sonra. İndi varı çürüyüb pası var bala bunun. Olsun baba, olsun, fərq eləmir olsa. Pulsuz verirlər bizə. Hədiyyədir. Yəni bizə zəng elədilər ki, burada bir dənə maşın var, gəlin götürün aparın. Sizə hədiyyə veririk. Bir proyekt yığaram bundan da, normal bir şey yığmaq olar. Oradan dost tanışlarımız çoxdur da, adımız sanımız var. Zəng deyirlər ki, gəlin götürün. Qəşəng. Mən bax belə istirdim konkret. Lazım olanda zəng eləsinlər ki, falan şey var. Gəl götür. Pulsuz verirəm sənə. Belə olmalıdır. Bax belə. Yaxşı görüm, yaxşı. Zırıldı sırası, zırıldı. Adımız sanımız var. Yaxşı adımız sanımız var sizin. Maşın veriblər də. Bunə metallom veriblər. Sizə maşın dəri bu. Metallom deməli başdı. Qoyublar çürməyə, deyiblər ki, hayfdır. Verib kirayə qaraqdan zaddan düzəltsinlər. Mən nəvəmin abdı, nəvəmin. Kirayə qaraq. Yaxşı, yaxşı baba. Qırışmayın, qırışmayın. Yenə içinə oturaq. Hər tərəfinə baxaq görək maşın vəziyyəti jəblə qujadı yoxsa yox. Maşının vəziyyəti belə pis deyil dostlar. Normal idi. Açığı içərsə əladır. Heç ximçis qeyd ehtiyacı yoxdur ya dostlar. Tərtəmiz. Uzun müddətdir sürülmür yəqin. Kapotunu açaq. Az da olsa. Aç kapotunu. Düşüm aşağı. Motoru oyda. Çox səliqəlidir motor. Həqiqi çox səliqəlidir ya. Deyəsən injektor deyil bu. Sadə stok motordur. Karbüratör olmalıdır. Buna bax fikir ver, zavodun bütün hər bir embleması üstündədir. Heç vurulmayıb maşın demək olar ki. Baxaq görək, zavod qoyan hamısı, hamısı üstündədir qaqaş, hamısı. Yəni akkumulyatoru, prosesə buna primitika vermək lazımdır. Gözlə maşını gətirək biraz qabağı. Çəkil bu tərəfə, çəkil, çəkil. Girim sən ayağımın altında kişi. Keç bu tərəfə. Gözlə görək. Yəni buna primitika verək, maşını xotlayaq. Benzin zadı yerindədir özlə. Ola bunun motoruna baxıya qaqa. V8-dir bu. V6 motordur qaqalar. Süper bir şeydir də yəni. Normal V6-lardandır ya. Empower. Bunun akkumulyator hanı? Hansı tərəfdədir akkumulyator? Nəsə qoşduq. Maşını bir dənə yüngülvari xotlayaq görək xotlanacaq. Taxaq naşnikimizi. Birinci boş getdi. İkinci boş getdi. Üçüncü boşdur. Dördüncü də xotlandı. Dostlar yağın suyun bayıqları tökdük. Sizdən əvvəl maşınımız xotlandı. Qoy biraz yerində qalsın, motor özünə gəlsin. Maşınımız 2 dəqiqə, 3 dəqiqə qaldı yerində. İndi öz zavadçıqı xotlamağı xotlayaq. Xotlandı. Ver arxaya. Qəşəng. Nömrəsi də normaldir. 10-lu 061. Köhnə nömrələrdəndir. Təkərin havası yoxdur. Üstündə də heç təkərin havasını vuran heçsini gətirməmişəm. Dəndərə görə sürəti falan yerindədirsə, yavaş-yavaş aparaq. Salmatı bilsən nədir? Bunu kişiyə versən, özü sürür, aparır ora. Gəl, gəl otur, gəl otur sən sür, biz də gəlik arxanca. Kapotumuzu bağlayaq, bağladıq kapotumuzu. Yaxşı bala, yaxşı, özüm sürürəm bunu. Verdikləri maşına baxıya, mənə verdikləri maşına bax. Yəni, sən ən azın olsa da aktivitə olsun da, yəni, sağ çölə. Nə oldu, boğuldu ki motor? Sür, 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 sür. Qəşək, yox, gedir, gedir, çəkir bala, çəkir. Bir dənə burdan, snoy, qəşək, bala, qəşək. Yavaş, yavaş, yavaş. Bahara getdi, girdi, otluğa özüm əlim. Çıxaq görüm oradan. Kim beyni çön deyəsən, buna çoxdan da maşın vermirəm sürməyə. Qəşək, yavaş, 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 yavaş sür. Qaza basmışam, sən qırxı ancaq qaldırdı da, bu üzü yuxarı boğuldu. Motor çoxdan sürülmür. Bir dənə bu maşını açmağa çalışam, gəl görəsən. Fikir ver, dayın indi gör nə tər sürəcək. Getmir, 60'da yuxarı. 60'da boğuldu qaldı maşın. Axşama gelib çatarım mən bundan, bala. Skors dəyiş, getdi, 2. Mufta qaz, mufta qaz. Getmir, getmir, özüm önüm getmir bu. Bala, bundan artıq gelmir bu. Yorulub da, maşın çox yorulub baxdığında. Bala, götürmüşəm 06'nı. Sımışam özüm üçün fonlu xotda məhləni gəzirəm. Buraları nəsə çox da tanımıram. Gəlib elə yerə çıxıblar ki, qardaş, anımıram, eləmirəm də. Normalini fonlu xot verim, yəni bizim bu pasatqamızı, adımızı görsünlər, Bir jivoy 06 görsünlər, qaqaş. Yəni bizim adımız, sanımız Veti 06 ilə gəlib, 07 ilə gəlib. Peredoxu 06, 07. Yavaş-yavaş gəzəyəzimiz üçün. Qapqara, plyonkalar, zatlar.
Normal yığıb ha balası bunu, qəşəy. Ay bu kimdir ha? Məhəllədə panloxodla, pasatqayla kimdir əb keçir belə? Ay bu kimdir əb? Bizim məhəlləmizdə icazəsiz panloxod, dozotlu maşınla gəzirlər. 06 peradakla özdür, göy rəngində. Gözü görün bu nömrəsinə baxın. Yox, o tanış deyil bu nömrəsi. Qapqara plyonka. Baxın bizdən başqa plyonka bizim məhəllədə ola bilməz ömür boyu. Otur maşını saxlatdıraq qabaqda, bir dənə başqa salaq görək kimdir bu? Bu sürüşün əzadına bax. Ay polo, qabaqda deyəsən bir dənə normal 01 var idi. Yaxşıdır, məndən başqa da qara plyonka sürənlər var ha. Yenə bunu balıqçıya deyim. Nəsə buralarda yavaş-yavaş döndərək polluxodla. Baxın biz cavan olmuşuq da, vaxtında cavan olmuşuq, indi qozalmışıq. İndi qozayam deyə məndə 06 sürməyəm. Hoppa, yavaş yavaş, normal şəkildə. Otur qaqam, otur maşına. Gedək başa salaq onu, bizim məhəllədə polluxodla peredoklu maşın sürmək olmaz. Gəldim qaqam, gəldim. Öndər ha bunu pollu. Hop. Qəşəy. Bunların başları gedib qaqaş. Bunların başları gedib. Bir dənə burdan reskritsin o. Qəşəy sən. Yavaş yavaş sürək. Baban qurban. Canavardır ya canavar. Bu nədir? Düşüb arxamca şümənim. Məndən sürmək istəyir deyəsən. Siz. Bu babağızla sürə bilmərsiniz ömür boyu. Vay belə getdik. Yəni sürüş öyrədim sizə nə tər olur. Baxın. Ora məhlələrə girib. Bunları çaşdıra bilərəm. Ora yoxa çıxdılar ki bunlar boş uçmadım. Gözlüyə görə gəlirlər. Heç kim gəlmədi. Sürmədilər deyəsən məndən. Aha, örümdən gəlir. Yaxşısan. Oya, oya, sən yavaş sürə, bir dəqiqə burasın maşını. Saxla gör məni qabaqda. Nə də, miqatsa delir hə mənə bu. Yəni sür də, qaqam, deyir sür. Sürəy deyirsən sürəy də. 16 dəyir ya qaqaş bunun. İda, canavar deyə canavar. Burada bir dənə rəs qırçın o, hop. Oya, qabağımda rüçuna uzat çəkir. Mən deyirəm, saxla polunu sürətlə sür hə bu. Ay, bu sürən deyə, prosta adam yaxdı sürməyə. Gözü görüm, yan bayan saxlayaq. Ay, Yetka, sən kimsən hə? Məhlədə polunu xodda rüçuna uzat çəkirsən hə? Başın gedib sənin. Yetka nədir? Mən qoca aqsaqqal kişiyəm hə? Mənə Yetka deyirlər. Gel görüm qırağı, nə deyirsən həsən? Gözü görüm, bir dənə qırağda saxlayaq maşınımızı. Aha, gəlin arxamca. Sür görüm hə? Sür, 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 sür. Dəni suna... Bizdən başqa, qaqaşım, məhlədə rüçunayı çəkməyə icazə vermirəm mən. Arxasında saxlayaq bunu, düz belə. Düşün qaqalar, düşün. Özə görüm, kimdir belə, hər tərəfi plon qazar. Qaqlar, qabağında zadına durun, qaçmasın. Şu görmə aşağı, kimsən sənə bizim məhlədə polun xod mahnını? Söndür görmə mahnını. Nə deyir hə mənə? Gözü görüm, xodun alım, heç nə başa düşmürəm özüm mənim. Ayə çəkil hə nə? Gəlib girmisən ağzımın içinə. Kimdir qaqalar? Nə olub bala? Problem var? Ax, saqqalıymış gələ bu. Problem varsa qaqam, problem yoxdur, həll eləyərik. Problem lazımdır sənə. Sən kimsən hə? Gəlib bizim məhəllədə rüçuna izad çəkirsən. Polnu xodda. Başın gedib sənin. Bala, nə danışırdı hə mənlə danışsın? Ax, saqqal kişiyəm hə mən? Nə danışırdı mənlə? Başın zadın gedib nə də? Yaxşı eləyirəm. Bura bizim sənin məhlən olduğu qədər mənim də məhləmdir. Yoxsa mən biraz çox çıxmışam qırağı. Nə bilim, hə, sürə-sürə gəlib girmişəm bu tərəflərə. Tanımıram heç buranda. Şəhərdir də, qaqa, şəhər. Ay, nəsə çaşdım da. Problem əllələyənə oxşamırsan, ha, nəsə. Problem yaradana oxşayırsan. Ax, saqqan. Sən bilmirsən hansı məhləyə girmişsən? Buralarda bizdən başqa pasatqa ilə qara plyonka ilə vaz fırlana bilməz. Ömür boyu da biz burada olduğumuz müddətdə heç kim gəlib burada fırlana bilməz. Başa düşsən məni? Buralara girəndə biraz ehtiyatlı ol. Buralar Vorzakon zonadır. Hər adam girib çıxa bilmir bura. Sən özə polnu xodda zat şirəyim sən əsən. Başa düşmədim hə, siz sürə bilirsiniz məndən artıq sənə. 011-in zadına bax qaqalar. Qaqaş çıxmışsınız məhlədə siz. Dayı, mənim sözümün üstünə söz qoyursan sən. Biz dedik belədir, belə də olmalıdır, başa düşsən. Ağıllı ol biraz. 06-ya da əl qoyuram, vermirəm 06-ı vapşim. Uşaqlar, ağsaqqalı döyün, başa salın, yollayın, geçsin taksi ilə. Buralara girmək, apasın zonadır. Maşını və əlindən alarıq. Bala, başınız gedib sizin. Maşın mənim deyil, başqa adam maşındır. Hatta versəm sonra deyəcəklər, bu kimisə adamı zatdı. Özüm çıxmaq istəyirəm söhbətdən. Uşaqlar, sın boyda uşaqlar sizə, siz o vaxtı qarşıqda oturanda, mən maşınımı təkərin qaraldırdım, Şəbzül. Bala, mənlə sən dayı, Şəbzül mənə deyirsən. Ağıllı ol, biraz. Bu nə danışıq da, mənlə danışsan. Şa! Allah qaqa qoyma döydülər qaqaşımızı. Dayı, gör görüm bura. Tutun görüm bunu.